Salam. Mən Oğuz rayonu Ərəfəndiyev adına Kərimli kəndli orta məktəbinin məktəbə qədər hazırlıq qrupunun şagirdi Həsənli Solmaz. Mənim 6 yaşım var. Qarabağ uşaqların gözü ilə online video chat müsahibəsinə qatılıram. Qarabağ Azərbaycanın döyünən ürəyidir. Babalarımız bu illər ərzində Qarabağa həsrətlə baxıb söyləyərdilər. Görəsən bir gün olacaqmı ki, torpaqlarımıza yenidən qayıdaq. Cıdır düzündə gəzək, bulaqlarından su içək. Düzdür, mən Qarabağda olmamışam, Qarabağı görməmişəm. Ancaq böyüklərimiz hər zaman çalışırlar ki, tariximizi, Qarabağımızı unutmayaq. Qarabağın o qədər gözəl təbiəti, zəngin meşələri, dərman bitkiləri, saymaqla bitməyən gözəllikləri var ki, adam baxanda valih olur. 30 ilə yaxındır ki, Qarabağı görmək həsrəti ilə yaşayırıq. Artıq bu həsrət bitib. Şükür Ulu Tanrım, bu günü gördük. Qartalın yarası bu gün sağaldı. Xoş gəldin Qarabağım, səni xoş gördük. Sənsiz günlərimiz geldə qaldı. Ayrı baş komandamızın başlığı ilə və igid cəsur döyüşçülərimizin sayəsində Qarabağlı günlərimiz geri qayıtdı. Qarabağ azad edildi. Şamızın və işğal altında olan bir çox ərazilərimizin azad olunmasında, canlarından keçən şəhidlərimizin xatirəsini böyük minnət və ehtiramla anır. Qazilərimizə şəfa, güc, qüvvət diləyirik. Azərbaycan Respublikasının üç rəngli bayrağının Azərbaycanın işğaldan azad olunmuş ərazilərdə dalğalanması qürur və fəxarət mənbəyidir. Biz xoşbəxt gələcəyə doğru addımlayırıq. Yaşasın ayrı baş komandanımız, yaşasın qalib müzəffər ordumuz, yaşasın müstəqil azad bütöv Azərbaycan. Mən fəxr edirəm ki, Azərbaycanlıyam, mən fəxr edirəm ki, Azərbaycan övladıyam. Qarabağ bizim deyil, Qarabağ Azərbaycandır. Sağ olun.